Esselamu Aleyküm ve Rahmetullah ve Berekatuhu. Kardeş, nece siz Elcan'da danışan sizden CanTV.az saytının tesisçisi ve baş redaktörü. İnşallah bəzi suallar var idi sizə ünvanlanacak bu məlum debatla bağlı. Eğer vaxtınız varsa müsaitsizsə söhbətimizi devam etdirik. Buyurun. Və aleykum əssalam və rahmatullah. Allah razı olsun qardaş. Yaxşılıqdır, Allah həmd olsun. Buyurun, nə sual varsa mən hazıram, eşidirəm. Birinci sual ondan ibarətdir ki, Azərbaycanda bugün yetərincə kifayət sayda ilahiyatçılar var və bunların arasında bəzən öz bəyanatları ilə, öz fikirləri ilə, yəni indiyənə qədər söylənilməyən fikirləri ilə fərqli bir mövqe ortalığa qoyan Elşad Miridir. Yəni Elşad Miri hal-hazırda Azərbaycanda ən çox məqalələri, yazıları oxunan, belə deyək ki, ilahiyatçılardan biridir. Və mən bildiyim qədərilə siz də ona rədiyyə vermisiniz müəyyən fikirlərinə. Hansı fikirləri olub və bura nədən ibarətdir? Onu qeyd edeyim ki, mənim Elşada verdiyim elmi rəddiyələrim say etibarıyla elə də çox deyil. Bir neçə məsələdə, konkret məsələ olaraq götürsək, cavablarım var və indi yadımda olan şəriət dövlətində bir şəri hökm olaraq oğrunun əlinin kəsilməsi məsələsi, hansı ki bu şəriət hökmü Quranla və Peyğəmbərin hədisləri ilə və məzhəbindən aslı olmayaraq bütün müsəlmanların icması ittifaqı ilə sabit olan bir məsələdir. Yəni təsəvvür edin ki, 14 əsr bütün müsəlmanların üzərində ittifaq elədiyi bir məsələ Quranda və sünnədə, hədislərdə sabit olan bir məsələ 14 əsrdən sonra kimsə və ya kimlərsə çıxır, bunu inkar edir və inkar etməyə çalışır. Məsələ olaraq götürsək, indi xatırladığım bu məsələdə ona elmi cavabım var. Lakin bundan kənar ona ümumi bir neçə cavabım olub və ümumiyyətlə bu elmi rəddiyələr cürbəcürdür. Və mənim bu məsələdə tutduğum yol budur ki, ağacı budamaq yox, yəni bir insanın problemi varsa və həmin insan bu problemə görə, yəni bu problemin səbəbi olaraq hər gün bir mövzu ilə ortaya gələ bilər. Və bu mövzuların çoxluğu bizə aldatmalı deyil və bizim başımızı qatmalı da deyil. Yəni məsələni kökündən həll eləmək lazımdır. Və bu məsələdə mənim tutduğum mövqe də budur. Yəni elə bil ki, bir misal deyim, bir xəstə həkimin yanına gedir, başı ağrıyır. Həkim həmən ona baş ağrı dərmanı verib yola salmır. Əksinə baxır ki, onun o baş ağrısına səbəb olan əsas faktor nədir? Hətta o xəstəliyi kökündən müayinə və müalicə etməsi üçün. Və doğru olan üslub da budur. Və mənim əsasən Elşad Miriyə verdiyim rəddiyələrin bu üslubda olan rəddiyələrdir. Yəni rəddiyə budur ki, bu adam nə üçün belə danışır? Yəni bu adamın bugün tutduğu bu yolun səbəbi nədir? Yəni bu onun bu problemlərinin kökü nəyə dayanır? Bax, bunun üzərində ona rəddiyələr vermişəm. Və o rəddiyələrin də çoxusu lakonik olub. Lakin başa düşənlər üçün, yəni məsələdən hali olan insanlar üçün düşünürəm ki, kifayət edən dərəcədədir. Size oponent olan, yani farklı fikir söyleyen Elşad Miri'nin vaktiyken Mason lojasında şekillerinin olmasından haberiniz var mı? Bununla bağlı ne diyebilirsiniz? Qısa olaraq onu deyə bilərəm ki, bəli, bu barədə xəbərim var. Həmçinin onu da qeyd edeyim ki, bu adam yəni 4-5 il bundan qabaqki adam deyil. Yəni dünənki Elşadın tam ziddi olan bir adamdır. Və həmçinin bəzi dostlarımızdan bəziləri bugün mənə xəbər verdilər ki, bu barədə, yəni onun bəzi mason təşkilatları ilə görüşməmişdən qabaqki halı ilə görüşəndən sonrakı halı arasında olan o fərqləri və bu adamın necə dəyişməsi, yəni bu barədə bir qısa metrajlı film hazırlayıblar, yəni bir növ elmi rəd kimi. Yəni bu adamın dünəni ilə bugünkü halının tanıtımı.
Və bir neçə hissədən ibarət olacaq. Ümid edirəm ki, 3-4 gün ərzində müəyyən saytlara, kanallara yerləşdiriləcək. Elşad Mirini son günlərdə ən çox belə deyərdim ki, qıcıqlandıran, onun heysiyyatına toxunan məsələlərdən biri də qızı ilə olan şəklinin paylaşımından sonra sosial şəbəkələrdə onun barəsində yazılanlar oldu. Yəni qızını Amerikaya oxumağa göndərdi və bu da bir mənalı qarşılanmadı. Sizin buna münasibətiniz? Əslində mən bu barədə öz münasibətimi bildirmişəm. Yəni Elşada yazdığım son rəddiyədə bu məsələyə toxunmuşam və orada da qeyd eləmişəm ki, yəni kiminsə şəxsi həyatı bizi maraqlandırmır. Nəinki şəxsi həyatı, heç o insanın özü də əslində bizim marağımızda deyil. Yəni mən ən azından öz adımdan danışıram. Bizim marağımızda olan, ona inanan, ona allanan insanların doğru istiqamətə yönəlmələri və İslamı doğru əllərdən götürmələri və düzgün bir şəkildə öyrənmələridir. Lakin bu insanın problemi odur ki, bu insan vaxt aşırı öz şəxsi həyatı ilə gündəmə gəlir və sonra kimsə bunu qınayanda, kimsə bunun barədə yazanda və danışanda bundan incigir. Yəni fitnənin közünü özü qoyur və kimsə ona benzin tökəndə başlayır şikayətlənməyə. Və bu məsələdə ona verdiyim cavab qısa olaraq nədən ibarət idi? Çünki Elşad bu məsələdə onu qınayanlara qarşı özünü müdafiə edərkən bəzi ayələrə, Quranda olan bəzi ayələrə toxunur və o ayələri dəlil gətirərək bu məsələdə özünü müdafiə etməyə çalışır. Yəni, bir növ öz batil fikirlərini Allahın dininə yamaq edir. Və məhz bu məsələdə, yəni sırf Allahın dinini və Allahın kitabı, Qur'anı müdafiə etmək baxımından ona cavab vermişəm. Yoxsa belə onun şəxsi həyatı heç də bizə maraqlı deyil. Qısa olaraq bunu deyə bilərəm. Müxtəlif Quran ayələrinə Elşad Miri öz yorumunu, öz yozumunu verir. Və sual bundan ibarətdir ki, həmən bu yozumlar, həmən bu yorumlar hansısa İslam aliminin, hər hansı bir məzhəbdən olan İslam aliminin, təfsirçisinin fikirlərinə əsaslanıb, yoxsa ki, bu Elşad Mirinin şəxsi gəldiyi qənaətlərdir? Buyurun. Bu suala mən iki istiqamətdə cavab verəcəm. Birincisi budur ki, Elşadın dediyi fikirlər ümumiyyətlə onun şəxsi fikirlərdirmi? Cavab budur ki, yox. Sadəcə olaraq Elşad, yenə də deyirəm, bu məsələlərdən hali olmayan insanlara özünü bu cür təqdim edir. Çünki bizdə cəmaatın əksəriyyəti məlum səbəblərə görə İslam elmlərindən uzun illər uzaq düşüblər. İslam həqiqətlərini çox insan bilmir layiqli şəkildə. Və Elşad da insanların bu bilməməzliyindən məharətlə istifadə edir. Və özünü onlara sanki yəni bir elmi araşdırıcı kimi, yəni tədqiqatçı kimi göstərir. Lakin məsələnin həqiqəti belə deyil. Yəni Elşadın bugün istər Quran barədə, istər Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisləri ilə əlaqəli danışdığı məsələlər ki var, o məsələlərin heç birisi tabiri caizsə, yəni onun öz kisəsindən deyil. Hamısı nüsxələnmiş sözlərdir, xüsusən də Türkiyədə bəzi insanlar var bu fikirlərin daşıyıcıları, Mustafa İslamoğludur, Məhməd Okuyandır və bu kimi insanlar. Elşadın dediyi fikirlər hamısı bu insanların fikirləridir. Yəni, birinci demək istədiyim budur. Yəni, o Elşadın danışdığı məsələlər, hansı ki o məsələlərdə bu insan özünü tədqiqatçı kimi göstərir, yəni elmi, araşdırıcı bir insan kimi cəmaata təqdim edir, amma məsələnin həqiqəti belə deyil. Bu sualın cavabında birinci məsələ. Və ikinci məsələ budur ki, İstər o olsun və istər onun o Türkiyədəki ilham verici hocaları,
onların dedikleri bu meseleler ki var, bu meseleler nəinki hansısa bir İslam aliminin fikri olup olmamağı, məzhəbindən aslı olmayaraq,14 əsir boyunca heç bir alimin demədiyi fikirlərdir. Yəni bir şey təsəvvür edin ki, bu insanlar elə məsələlər barədə danışırlar. Və ya Quranda olan, Allahın dinində olan elə sabit məsələlər barədə danışırlar. Hansı ki o məsələlər üzərində bütün ümmət 14 əsr boyunca ittifak edib. Və təsəvvür edin 14 əsrdən sonra kimsə gəlir və iddia edir ki, baxın bu ayəni və ya hansısa bir şəriət məsələsini 14 əsrdir. Heç kəs anlamayıb, heç kəs başa düşməyib. Yəni o məsələdə din bu günəcən 14 əsr boyunca səhv gəlib. 1400 ildən sonra mən gəlmişəm Azərbaycandan və ya Türkiyədən bir nəfər və bu məsələdə haqqı tapmışam. Yəni onların demək istədikləri fikrin xülasəsi bu budur. Bir çoxlarını maraqlandıran məsələ, daha doğrusu bir sualı verəcəyim sizə. Bu da sizin görüntülərinizin olmaması ilə bağlıdır. Yəni bugünə qədər mən internetdə araşdırma apardım, maraqlandım. Heç bir portalda, heç bir YouTube platformasında və yaxud da ki, digər bir sosial şəbəkələrdə sizin səs yazılarınız var, kifayət qədər İslam dini ilə bağlı fikirləriniz var, amma görüntüləriniz yoxdur. Bax, bu nə ilə bağlıdır? Buyurun. Əslində bu sualı mənə yaxın olan, tanıyan dostlar, qardaşlar da verirlər. Qısa olaraq onu deyə bilərəm ki, yəni bu mənim öz şəxsimə qayıdan bir məsələdir. Təbii ki, burada bəzi səbəblər var, lakin öz şəxsi həyatımla, öz şəxsimlə əlaqəlidir. Yəni hər hansısa bir şəri hökmlə əlaqəli məsələ deyil. Çünki bəzən elə başa düşürlər ki, ola bilsin ki, mən video çəkilişi şəri yöndən icazəli görmürəm və s. Yox, məsələ belə deyil. Qısa olaraq onu deyə bilərəm ki, hal-hazır ki vəziyyətdə, vaxtda, yəni bu istiqaməti daha münasib bilirəm. Amma ola bilsin gələcəkdə bu məsələdə istiqamətimi dəyişim. Yəni burada elə də böyük bir müşkül görmürəm. Gələcək deyərkən Elşad Mirinin debatla bağlı siz Elşad Miriyə debat təklif etdiniz, onu debata dəvət etdiniz və o da bu dəvəti qəbul edib, amma müəyyən şərtlər çərçivəsində. Hansı ki bu şərtlərlə mən bugün maraqlandım, Elşad Miri ilə də əlaqə saxlamışdım. Onların içərisində şərtlərdən biri də o idi ki, video görüntü olacaq və bu video görüntü onun kameramanları tərəfindən qeydə alınacaq. Yəni bu şərti siz qəbul edəcəksinizmi? Əslində mən Elşadın belə deyəcəyini bilirdim. Yəni bunu ehtimal edirdim və elə gözlədiyim kimi də oldu. Və düşünürəm ki, o bunu məqsədyönlü şəkildə edir və bunu etməsində məqsədi də elə debatdan yayılmasıdır. Ola bilsin bu dediyim söz bəzi insanlara qəribə gələ bilər. Yəni düşünürəm ki, Elşadın belə etməsi, yəni bu şərtlər ilə debata razılıq verməsi elə debatdan yayılmasına bərabərdir. Və fikir verin onun o danışığına, hansı ki deyir ki, mən debata razıyam, amma bir şərtlə ki video çəkiliş olacaq. Yəni həmən bunu xüsusi bir şəkildə qeyd edir. Çünki Elşad məni tanıyır və neçə illər bundan qabaq da çox yaxın da olmasa ümumi bir dostluğumuz olub, münasibətimiz olub. Və çox gözəl bilir ki, mən video çəkilişin əleyhinəyəm. Yəni Elşad bunu çox gözəl bilir. Və çox gözəl bilir ki, bu vaxtacan mənim video önündə hansısa bir dərsim, hansısa bir mühasirəm olmayıb. Və bunu bildiyi halda bu şərt ilə debata razılaşırsa, yəni bunun adı nədir? Buna adı özümüz verin. Sadəcə olaraq mən belə fikirləşirdim ki, debat olar, çünki biz debatdan yayınmırıq. Yəni mən debatdan necə yayına bilərəm ki, mən debata çağrılmamışam, mən debata çağırmışam. Və mən düşünürdüm ki, debat olar
və audio zapsla, yəni səslı olaraq yazılar və əsas məqsəd nədir? İnsanların bu debatda olub bitənlərdən hali olmaları və bununla da bu məqsədə nail olmaq olar, yəni burada heç bir müşkül yoxdur. Və sonra dostlardan bəziləri dedilər ki, əgər o birdən video çəkiliş üzərində israr etsə necə, onda mən dedim ki, qoy olsun, video çəkiliş olsun, lakin video onu çəkər. Əgər bu doğrudan da yəni, video önündə, video çəkiliş önündə danışmağa həvəslidirsə, eyb etməz, video onu çəkər, məni yox. Yəni, o onun öz şəxsi fikridir, biz ona hörmətlə yanaşırıq. Bu da mənim şəxsi fikrimdir, hansı ki mən bu fikrə bu gün gəlməmişəm və bu fikri bu debata görə də ortaya atmamışam. Neçə illərdir mən bu dəvət meydanındayam və mənim video çəkiliş önündə heç bir dərsim, mühazirəm olmuyub və bu debata da görə ola bilməz. Əgər olacaqsa, bu gələcəkdə olacaq. Yəni, bu mənim şəxsimə qayıdan məsələdir. Amma bu, sırf bu debata görə mən heç vaxt buna razılaşa bilmərəm. Ancaq video çəkiliş istəyirsə, video çəkiliş olar, kameralar onu çəkər. Bunda heç bir problem yoxdur. Elşad Mirinin təqdim etdiyi şərtlərin içərisində bir neçəsi vardı ki, hansı ki bugün mən onlardan tanış oldum. Onların içərisində müstəqil moderatorun olması, sualların moderator tərəfindən öncədən hazırlanması, hər iki tərəfə vaxt verməsi, sonra tamaşaçıların olması həmən məkanda və video çəkilişin olması və üstə gəldi ki, sonradan montajlanması bu kimi şərtlər var idi. Əslində, biz bugün Can TV olaraq öz vasitəçiliyimizi təklif etdik. Öncə olaraq mən Elşad Miri ilə danışdım bu barədə. Facebookda biz söhbətləşdik. Elşad Miri mənim vasitəçiliyimi qəbul etmədi. Dedi ki, çünki sənin digər bir elm tələbəsi ilə Mədənə Beynəlxalq Universitetinin tələbəsi ilə müsahibən olub. Deyirəm, axı, mən jurnalist olaraq, aparıcı olaraq mən öz peşəmi yerinə yetirirəm və mən hər bir sahədən insanla müsahibə də götürə bilərəm, ondan fikir də ala bilərəm. Yəni, bu birbaşa mənim işimdir. Bu nəyəsə dəlalət edirmi mənim bizim Can TV olaraq tərəf olmağımıza? Sadəcə qəbul eləmədi. Ondan sonra digər bir vasitəçini təklif etdik biz, Demədi Demə kanalı. Bu da Azərbaycanda çox məşhur bir kanaldır. 300 mindən yuxarı izləyicisi var. Onu da qəbul etmədi. Baxmayaraq ki, bir müddət öncə həmən Demədi Demə kanalında 7 qırmızı layihəsinə Elşad Mirey çıxmışdı və orada müsahibə vermişdi, həm söhbət olmuşdu. Bahadur Seyidovdur, səhv eləmirəmsə familiyası aparıcının o ilə. Və sonradan Bahadur Seyidov müraciət elədi ki, bəs onda kim olsun? Kəramət Böyükçöl adlı bir yazar var. O da kifayət qədər cəmiyyətdə bir mənalı qarşılanmayan bir insandır və hətta bildiyim qədər ateizmə daha yaxındır. Doğrusunu Allah bilir. Və bunun da vasitəçiliyini qəbul etdi. Mənə çox maraqlı gəldi ki, yəni Can TV-ni qəbul etməyən, ondan sonra Demədi Demə kanalını moderator olaraq qəbul etməyən adam bunu qəbul elədi. Olsun, bu onun şərtidir. Bax, bununla bağlı sizin fikirlərinizi öyrənmək istəyirəm. Mən bu sual üzərində biraz durmaq istəyirəm. Çünki bu sualın da ətrafında digər başqa məsələlər var. Yəni, burada müəyyən nüanslar var. O məsələlərə toxunmaq lazımdır. Biz burada nəyi görürük? Nəyi müşahidə edirik? Görürük ki, Elşad Miri cürbəcür şərtlər ilə debata güya ki razılıq verib. Və Elşad unudur ki, bu debatda bir tərəf yoxdur. Debatda iki tərəf var. Əgər doğrudan da bu debat hansısa şərtlər üzərində qurulacaq, təşkil ediləcəksə, bu məsələdə hər iki tərəfin də razılığı diqqətə alınmalıdır. Yəni, belə deyil ki, bir tərəf ağlına gələn və ürəyi istəyən şərtləri ortaya qoyacaq və sonra da yaxasını qırağa çəkəcək ki, razısızsa razıyam, razı deyilsizsə razı deyiləm. Əgər doğrudan da Elşad bu debatın baş tutmasında maraqlıdırsa, o hər iki tərəfin də fikrini nəzərə almalıdır. Ona görə mən bayaqları qeyd elədim ki, yəni, əslində Elşadın bu cür şərtlər ilə debata razılıq verməsi əslində debatdan yayınmasını bərabərdir.
Yəni onun deməsi ki, tamaşaçılar olacaq, biz tərəfdən 5 dənə kamera çəkiləcək və s. və ilaxır. Sanki bu adam, yəni şou proqramlarıyla elmi debatın yerini səhv salıb. Yəni amma qaldı ki, tamaşaçıların gəlməsi, əslində buna etirazım da yoxdur. İstəyir o tərəfdən lap 100 nəfər gəlsin. Yəni bu problem deyil əslində. Əsas burada problem onun moderatorla əlaqəli o ortaya qoyduğu şərtlər ki var. O şərtlər ciddi problemdir. Və həmçinin onun bu formada şərt irəli sürməsi, belə desək, bu debatda onun qorxaqlığına bir işarədir. Niyə? Yəni bu adam deyir ki, qabaqcadan onu da qeyd edeyim ki, moderatorun kimliyi mənim üçün önəmli deyil. Mən razıyam ki, moderatoru Elşad Miri özü seçsin. Və mən razıyam ki, ona yaxın birisi olsun. Mən razıyam ki, onun öz dostu, doğma qardaşı olsun. Yəni heç bir problem yoxdur burada. Mənim burada problem, müşkül gördüyüm məsələ nədir? Bu deyir ki, yəni şərt olaraq irəli sürür ki, sualları moderator tərtib edəcək, yəni o təyin edəcək. Bu qəbul olunmaz bir şərtdir. Təsəvvür elə, moderator dindən, imandan uzaq birisi. Yəni şəri elmlərdən, Allahın kitabı Qurandan heç bir elmi olmayan bir adam. Ola bilsin öz sahəsində mütəxəssisdir. Buna işim yoxdur. Amma söhbət bizim bu debatdan gedirsə, yəni Allahın dini İslamdan, Allahın kitabı Qurandan və şəriət elmlərindən gedirsə və bu debatı idarə edəcək adam bu elmlərdən bixəbər birisidir. Və o necə suallar tərtib edə bilər? Bax, bu mənim üçün maraqlıdır. Və həmçinin bu əslində debatdan yayınmağın bir üslubudur. Yəni Elşad Miri sanki bu debatın geniş dairəsini daraltmaq istəyir. Yəni üzbəüz söhbətdən qaçır. Yəni bu demək istəyir ki, mən gəlim ora, yəni Abuzeyd gəlsin ora və mənə heç bir sual verməsin. Sualları qoy moderator tərtibləsin, təyinləsin, sualları o bizə versin. Mən başa düşmürəm, biz debata gəlirik yoxsa kiməsə müsahibə verməyə? Yəni belə bir şərtlə heç cür razılaşmaq olmaz. Mən yenə də deyirəm açıq bir şəkildə, mən istər Elşad olsun və ya onun mislində, onun fikirləri üzərində, onun etiqadında olan başqa birisi. Kim olursa olsun, hər kəslə açıq debata razıyam və mənim bu debatdan yəni yayınmamağıma ən böyük dəlil nədir? Ən böyük sübut mənim debata çağrılmamağım, əksinə mənim Elşad Mirini debata çağırmağımdır. Bu bir. Və burada bir də önəmli bir şey qeyd eləmək istəyirəm. Mən hal-hazırda Səudiyyə Ərəbistanı Ər-Riyad şəhərindəyəm. Yəni sizə müsahibəni mən Ər-Riyad şəhərindən verirəm. Yəni mən hal-hazırda Azərbaycanda deyiləm. Və siz təsəvvür edin, Elşad Miri bu debata razılıq verəcəyi təqdirdə mən 2-3 günlük vətənə gələcəkdim. Yəni sırf bu debata görə. Yəni mən necə debata razı olmaya bilərəm və ya necə mən bu debatdan yayına bilərəm? Hansı ki bu debat üçün, məhz sırf bu debat üçün mən 2-3 günlük Azərbaycana gəlməyə hazır idim. Halbuki hal-hazırda mən Ər-Riyad şəhərindəyəm, təhsilinə əlaqəli. Və bu qədər. Müsahibəyə razılıq verdiyiniz üçün, suallarımızı cavablandırdığınız üçün minnətdarlığımı bildirirəm sizə. Qarşı tərəfin, Elşad Mirinin də fikirlərini canlı olaraq öyrənməyə, səsləndirməyə hazırıq. Sağ olun. Allah razı olsun, mən də minnətdaram.